Bismillahirrahmanirrahim. Vessalatu vesselamu ala Resulina Muhammed ve ala alihi ve sahbihi ecmaîn. Allahümme allimna ma yenfa'una ve enfa'na bimma allamtana ve zidna ilmen ya kerim. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Deməli, değerli Müslümanlar, biz artıq 11-ci dərsdəyik. Zad Akademiyasının əqidə dərsliyində 3-cü müstəvi. Deməli, bugünkü mövzumuz ümumiyyətlə biz nədəyik? Bu fəsil imanı, İslamı pozan, tövhidi pozan amillərdir və onları naqis edənlər. İndi biz şirk mövzusundayıq. Şirk mövzusunda bugünkü dərsimizdə şirkə aparan yolları bağlamaq. Və səddu biz fiqh üsulunda keçmişdik nədir? Yəni dəlillər, hüccətlər neçə növdür? Nəqli varidə, əqli varidə üzərində icma olunan, üzərində icma olunmayan, ixtilaf olunan dəlillər var idi ki, onlardan biri nə idi? Məsələn, zəriya deyilən, yəni biz vəsilə deyirik, bizim dildə zəriya olmadığı üçün ki, bunların arasındakı fərqi demişdik biz, vəsilə ilə zəriya, bugün dərsdə də bunu xatırlatarıq. Yəni, şirkə aparan yollar, vasitələr, vəsilələr şirkə çatdırmır, yəni şirk deyil, böyük şirk deyil, amma şirkə aparır. Yəni, o yolun axırı, Allah korusun, şirkdir. Bax, bugünkü mövzumuz budur. Şirkə aparan yolları bağlamaq, sədd edilən. Deməli, zəriya ərəb deyilən bir də vəsilə. Vəsilə bizdə bu söz var. Yəni, vasitə, vəsilə. Bunların arasındakı fərq nədir? Adətən dildə əsl olan vəsilə, yəni yaxşı, xeyirli şeylər aparan yollara deyilir. Vəsilə, bir şeyə vəsilə olmaq, bir şeyin vəsiləsidir bu. Ərəbcədə o yaxşı nəticəyə, yaxşı şeylərə aparan yola vəsilə deyirlər. Amma pis şeylərə, şər yollara aparan yola zəriya dediyimiz deyirlər. İndi biz tərcümə edəndə vəsilə, vasitə deyəcəyik. Çünki zəriya sözü bizdə yoxdur. Əvvəlcədən bunu bilək. Deməli, bu nədir? Həmən o şirkə aparan yollardır və o yolları bağlama məsələsi ki, bu əlhamdülillah şəriətin, yəni kamilliyindən şəriətin, Allahın, yəni bu şəriəti Allah Subhanahu taala göndərib, şəriəti göndərən şəriə dediyimiz, yəni şəriət, Quran şəriəti bizə var edən Allahın rəhmətindəndir Subhanahu taala ki, bizə nəinki o şər yolların, yəni şər şeyləri göstərib, yəni bizə ona aparan yolları da göstərir, bizə aparan yolları da haram edib. Ümumiyyətlə, rəvayətlərdə gəldiyi kimi Allah Subhanahu taala bir şeyi haram etdisə, ona aparan yolları da haram edər. Şəriətdə budur. Həm qayda olaraq gəlir, həm dediyimiz kimi fiqh üsulu, fiqh qaydalarında keçmiş ki, o qaydaların bəzilərinə, yəni ümumi dəlillərin nəticəsində gəlirlər və yaxud da birbaşa o qayda bir hədis olaraq, nas olaraq zikr olunur. Yəni bu da həmin bu cür qaydalardandır ki, Allah Subhanahu taala bir şeyi haram etdisə, onu aparan yolları da haram edir. Necə bunu zinada görə bilərik. Allah Subhanahu taala zinaya yaxınlaşmır belə ayəsində deyilir. Ona görə nədir? Məsələn, bu ayə əsasında bir çox vəsilələr var. Yəni, vəsilə bizim dediyimiz zəriya olsun. Yəni, məsələn, naməhrəmlə xəlvətdə qalmaq və yaxud da ki, naməhrəmə baxmaq, yəni şəri çərçivə xaricində indi kimsə evlənmək niyyətə və s. başqa. Yəni, bunlar hamısı nədir? Həmən o harama, zina aparan yollar deyənə və başqa bir qayda nədir? Vəsilələrin hökmü, zəriyə, vəsilə, hamısı vasitələrin hökmü, yəni niyə aparırsa, onun hökmündədir. Yəni, harama aparan yolsa, o yol haramdır. Yəni, belə deyil, məkruha aparan yolsa, məkruhdur. Riba olsun, məsələn. Ona görədir, ona vasitəçilik etmək belə nədir? Haramdır. Baxmayaraq ki, sən nə riba alırsan, nə riba verirsən. Yəni, bu nəyə gətirir bunu? Yəni, böyük günahlarda Allah Subhanahu taala məsələn zinadır, ribadır, böyük günahlardır. Yəni, bu şeylərdə, yəni o əməldən başqa ona aparan şeylərdən Allah Subhanahu taala nəhy edibsə, haram buyurubsa, yəni tövhiddə, yəni şübhəsiz ki, bu daha nədir, vacibdir, daha öncəliklidir. Ona görə də şirkə, nəinki şirkin özünü, şirkə aparan yollar da şübhəsiz ki, haramdır. İndi burada əsas minətini oxuyaq, inşallah. Vaxt qalsa burada gözəl mövzu ilə bağlı. Çünki nədir bu gündəmdə olan mövzulardır. Ən böyük bu
Əsas nədir? Tövhid və onun ziddi şirkdir. Bu insanlar bunu bilməlidir ki, tövhidə əməl etsin, şirki də bilməlidir ki, şirkdən çəkinsin ki, ona görə bugünkü gündə yəni şeyxlər dediyi kimi şirkin yəni özünü hələ İslama nisbət eləyən ümmətin içində, özünü İslama nisbət eləyən ümmətin içində yayılmasına əsas başlıca səbəb iki səbəb var. İki səbəb var. Bu keçən dərslərdə deməli idi. Bəzi qeydlərdə var. Sadəcə vaxtın o vaxt çatmır bizə deyə o arada o qeydləri unuduruq deməyə. Yəni bəziləri təkrarlanır. Deməli, başlıca səbəblər nədir? Şirkin yayılmasının səbəbləri. Yəni ən birinci əlbəttə o şirki işləyən insanların cahilliyi əsasən. İkincisi o da bir-birinə bağlıdır. İkincisi elm əhlinin və elm tələbələrinin bu dəvətdə, yəni şirki anlatmaqda, şirkdən çəkindirməkdə, tövhidi anlatmaqda, tövhidə dəvət etməkdə nədir? Təqsirləri, yəni çatışmamazlıqları və yaxud səhlənkarlığı və yaxud yəni bu cür yəni yanaşmasıdır başlıca səbəb. Çünki insanların bir çoxu həqiqətən baxmayaraq ki, tövhiddə, şirkdə cəhalət üzr deyildir. Yəni amma bir çoxunun həqiqi səbəbi onu bilməməkdəndir. İndi o öz təqsirlərindən də bilməmək və yaxud da ki, həqiqətən bir şey eşitməyiblər, yəni onlara başlasan olmayıb və s. Yəni dediyim kimi bu üzr olmasa da, amma yəni bir ucu toxunur kimlərə? Həmən o belə deyək, bizlərə, müsəlmanlara, tövhid əhlinə, ən azından hər kəs bildiyi şeyi dəvət eləməyə. Dəvətin şərtlərindən biri nədir? Şərt deyilsən, yəni alim olasan, müctəhid olasan. Şərt odur ki, niyə dəvət edirsənsə ki, biz bunu giriş sözlərində yəni 2 il bundan qabaq keçmiş dərsində, yəni orada müəyyən şərtlər var idi. Onlardan biri, yəni dəvət etdiyin şeyin alimi olmalısın. Yəni şərt deyil hər şeyin, yəni həm fiqh, həm üsul, həm o, yox. Yəni tövhidə dəvət edirsənsə, tövhidi bilirsənsə, əlhamdülillah bildiyin qədər, yəni bilmədiyin şeylər danışmaq, bilmədiyin şeylər danışmaq nədir? Allahın adına yəni yalan danışmaqdır ki, böyük günahlardandır. Ona görə bildiyin şeyin alimi olmalısın. Yəni tövhidi bilirik, əlhamdülillah o tövhidi yaymalıyıq, tövhidə dəvət etməliyik. Dediyimiz kimi ən azından o insanların bahanəsi yəni qalmasın. Ayədə keçdiyi kimi yaşayan da beyinə, yəni açıq-aşkar dəlil üzrə yaşasın, həlak olan da, ölən də açıq-aşkar dəlil üzərində ölsün, yəni bilərək. Yəni heç kimin hüccəti olmasın. Ümumiyyətlə hüccəti yoxdur. Dediyimiz kimi araşdırma yolu ilə, səfər etmək yolu ilə belə insanın o dinini öyrənmə imkanı varsa, onu eləməlidir. Eləmirsə, təqsir ondadır. Heç kim gəlib qapını döyüb ona başa salmasa da, yenə təqsir özündədir. Çünki ətrafında var, maraqlı deyil. Əvvəllər də dediyimiz kimi dünyəvi şeylər, yəni ondan maraqlı olduğu üçün baxırsan, ixtisas üzrə mütəxəssisdir, professordur, amma tövhiddən anlayışı yox. Deməli, bu səbəblər dinimiz, cəhalət və elm əhlinin və elm tələbələrinin bu şeydə səhlənkarlığı dəvət etməkdə. Deməli, birinci nədir əsas? Bu da həmişə dediyimiz kimi bu bir hissəsidir. Yəni bütün burada şirkə aparan yollar hamısı zikr olunmuş şübhəsiz. Yəni bəziləri əsas gündəmdə olan və əsas olanlar. Bunlardan biri nədir? Qəbirlər, məzarlar və onlarla təbərrük etmə. Bu nədir? Bu şirkə aparan yoldur. Yəni məsələn qəbirlərin olması, ucalması, məzarlar, bu cür yəni uca olması, yəni şəriətə zidd orada olan əməllər və onlarla, həmin qəbirlərlə, məzarlarla təbərrük etmək. Yəni kimsə əl sürməklə, kimsə başqa bir onun xətrinə mənə bağışla və s. Yəni hər hansı bir vasitə ilə şirk olmayan dərəcədə nədir? Bu şeylər nədir? Şirkə aparan yoldur. Şirkə aparan yoldur ki, şəriət onları bağlamaqla yəni gəlmişdir. Hətta yadımdan çıxmadan bunu da deyək. Məsələn, Ömər radiyallahu anh buna aid Kitab-ı Tövhiddə ki, bunların hamısının həmin o Kitab-ı Tövhiddə və s. Zad Akademiyası keçəndən sonraki mərhələlərdə hamısı keçiriləcək. Daha təfsilatlı. Orada bir mövzu var ki, Rizvan beyyəti olan ağac, o ağacın altındakı sahabələr radiyallahu anh, yəni 1400, bəzi rivayətlərə görə 1500 sahabə vardır və Rizvan beyyəti eləyiblər həmən ağac altında. Yəni Ömər bin Əl-Xattab radiyallahu anh xilafəti zamanında artıq insanların orada əvvəl olunmayan əməllər etdiyini görəndə, məsələn, kimsə orada, məhz orada başlayır namaz qılmağa, məsələn, və yaxud yəni müəyyən görürdü, artıq bu nədir? Şirkə aparan yoldur.
Şirk değil yani. Şirke aparan yol. Namaz kılıyor insan ağacın yanında orada yani 1400-1500 sahabe Peygamberimize sallallahu aleyhi ve sellem beyat edip o beyat hakkında ayetler var. Yani neyini namaz kılırdılar mesela. Veya dua ederler. Nedir? O ağacı kökünden kesti. Ömer bin Hattab. Yani sahabelerin yani tövhid bilgisi şüphesiz ümmetin en hayırlılarıdır. Hatta bütün ümmetler içinde peygamberlerden sonra en hayırlı ümmettir. Yani en hayırlı insanlardır sahabeler radıyallahu sahabeler. Yani neydi? Kökünden onu kestirdi. Yani bunu artık görürdü şirke aparan yoldur vesaire. Amma təəssüflər olsun, bəziləri bizlər özümüzü tövhid əhli sayırıq ki, elhamdülillah müsəlmanıq. Amma bəzi o şirki aparan, bidəti aparan, böyük günahları aparan, o yolları görmədən bir şey olmaz. Uşaqdır, nə bilim, böyükdür, nə bilim, kiçikdir, nədir. Elə insanları sonra ayrılırlar. Çox yox, bir il, iki il sonra ayrılırlar ki, Allah qorusun, böyük bir günahlar və ya şirklər və küfürlər içindədir. Bunun görə nədir? Bu qəbirlər ümumiyyətlə e, qəbirləri təzim etməkdir. O həmin o biz mövzudan çox mövzu üzərində danışırıq, amma əsas mətn üzərindən danışaq. Yer, vaxt qalarsa o biri qeydləri zikr edərik. Deməli, davam edirik. Qəbirləri təzim etmək, yəni onları uca tutmaq, hə? Təzim etmək, onların üzərində tikmək, məsələn, bir tikili nəsə, günbəz, tikili, hər hansı bir tikili tikmək və onlarla təbərrük etmək, bərəkət ummaq onlarla. Yəni sürtməklə, yəni həm kimsə əlini sürtür, məsələn, kimsə öpür, kimsə başında dolanır qəbirlərin və s. Hər hansı bir şeylə təbərrük nədir? Yəni o şeylə bərəkət umursan. O şeydən bu müəyyən şey etmək üçün etməklə bərəkət umursan, Allahdan umursan bərəkəti. Amma bu yəni məşru olmayan, caiz olmayan əməllərdir. Deməli, bunlar nədir? Hamısı şirkə çatdıran, gətirib çıxaran ən əsas yollardandır, ən əsaslı. Zəriyalar dediyimiz kimi çoxdur. Ən əsas bunlardan, olanlardan. Ayşədən və İbn Abbasdan radiyallahu anh belə dedikləri rivayət olunur. Hər ikisi bu hədisi rivayət edir. Deyirlər ki, Allah Rəsuluna enəndə, yəni ölüm, Allah Rəsuluna artıq ölüm yaxınlaşanda ölüm vermişdir. Artıq az qalmışdı, bu son günlərində idi. Deməli, neyinirdi Rasulullah sallallahu aleyhi ve sellem? Köynəyini, paltarını üzünə atmağa başladı. Yəni üzünü örtürdü paltarını sallallahu aleyhi ve sellem. Ondan sıxılanda, yəni üzün paltarı üzünə örtür. Artıq o haldan sıxılanda neyinirdi? Üzünü açardı. Onu özündən qaldırardı həmən paltarı, üzündən bu halda ikən bu cür üzünü örtürdü, sonra açırdı, sıxılanda və s. Bu halda ikən bu cür xəstəlik halında ki, o xəstəlikdən də vəfat etdi Allahın izni. Bu halda ikən belə buyurmuşdur. Mən həmişə şərhlərdə deyildən kimi fikir verim, hər insan öləndən qabaq yəni ağlından ən önəmli, ən əhəmiyyətli şeylər keçər. Ona görə ölüm ayağında yəni mühüm, ona görə ən mühüm, ən əhəmiyyətli şeylər vəsiyyət edər. Bu nədir? Peyğəmbərimizin sallallahu aleyhi ve sellem həmən ölümdən öncəki halı idi və bu halda buyurdu ki, Yahudi və Nəsranilərin üzərinə Allahın lənəti olsun. Bu həmən cümlə əvvəldə dediyimiz keçmiş zamanda feildir. Yəni lənəti olsun bəddua mənasında da anlaşılır. Və yaxud Allah onları lənətlədi, artıq xəbər verir. Allah onları lənətləmişdir və əvvəldə dediyimiz kimi bu xəbər vermək daha bəlağətli çıxır. Çünki bu nədir? Artıq dəqiq bilinir ki, Allah subhanahu teala onları lənətləmişdir. Amma dua edəndə, bəddua edəndə dua qəbul oluna bilər, olunmaya da bilər ki, lənətləmişdir. Allahın başqa ayələrdə, yəni bu sırf bu dəlil üzərindən danışır. Bu hədis yoxsa başqa ayələrdə, başqa hədisdə artıq xəbər varsa, həqiqətən Allah subhanahu ta'ala ki, belə var, Allah onları lənətləmişdir. Artıq bilirik ki, bu həm dua mənasında deyil, xəbər mənasında da anlaşılmalıdır. Sonra Peyğəmbər Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, Yahudi və Nəsranilərin üzərinə Allahın lənəti olsun. Peyğəmbərlərinin, yəni onların peyğəmbərlərinin qəbirlərini məscidlər qəbul edirdilər. Məscidlər qəbul etdilər. Yəni məscidə çevirdilər. Məscid olaraq qəbul etdilər və məscid olaraq istifadə etdilər mənasında.
etdik ki, bu yeri çox vaxt çevirdilər olaraq anlaya bilirik. Məscidə çevirdilər qəbirlər. Qəbir idi, oldu məscid. Deməli, etdiklərindən bunu edirdi. Resulullah sallallahu aleyhi ve sellem bu şeyi deyib, etdiklərindən, yəni onların etdiklərindən çəkindirərək bunu söyləmişdir. Yəni, bu sadəcə xəbər vermək deyil. Şərhlərdə alimlər elə izah edib ki, bu sadəcə xəbər verir. Allah onları lənətlədi bu işə görə. Bu sadəcə bir xəbər deyil, yəni bizə xəbər verilir və salam, sadəcə bunu bilək. Yox, bu əməldən çəkindirmək üçün ki, Allah subhanahu teala bu əməllərə görə, əməl nədir? Peyğəmbərlərinin qəbirlərini məscidə çevirdilər. Bu bir və bu lənətə yəni, düçar olmağın səbəblərindəndir. Lənəti haqq etməyin səbəblərindəndir. Onu ümmətini çəkindirmək üçün bunu söyləmişdir ki, onlar da öz peyğəmbərləri Muhammed sallallahu aleyhi ve sellem qəbrini məscidə çevirməsinlər. Yoxsa onlar lənətləndiyi kimi lənətlənərlər, Allah korusun. Bunu Buxari və Müslim rivayət etmişdi bu hədisi. Sonra Allahın elçisi sallallahu aleyhi ve sellem öz sahabələrini və yerdə qalan ümmətini, çünki bu söz sahabələrə söylənsə də bizə hədis olaraq gəlib, bütün ümmətə aiddir. Yəni şəriət ümumidir. Öz sahabələrini və yerdə qalan ümmətini əvvəlki ümmətlərin ki, Yahudi, Xaçpərəz və digərləri, onlardan başqa əvvəlki ümmətlərin tutduğu bu pis işlərdən çəkindirərdi. Onlar, həmin o əvvəlki ümmətlər, onlar peyğəmbərlərinin aleyhissalatü vesselam qəbirlərinə doğru, yəni onlara üst tutaraq qəbirlərinə doğru namaz qıldılar, onları qiblə və məscidə çevirdilər. Həmən, yəni qiblə olaraq biz məsələn müsəlmanlar Kəbəyə doğru, qibləmiz Kəbə tərəf düzdür, o qibləyə doğru durub namaz qılırlar. Onlar isə o qəbirləri özləri üçün qibləgah, necə deyirlər, etdilər, onlara doğru namaz qılırlar və s. İndi onların fərqi gələcək. Yəni, biri var ölülərə namaz qılmaq, biri var onun qəbrinə doğru qılırsan, namazı Allaha qılırsan, amma üzü qibləyə deyil, üzü qəbirə. Hətta üzü qibləyə də ola bilər, amma səninlə qiblə arasında qəbir, yəni nəticədə qəbirə tərəf qılırsan. Yəni, bu həmən o şirkə aparan yollardandır, böyük şirk deyil. Çünki namaz Allahadır, namazı Allaha qılır. Sadəcə caiz olmayan şəkildə qılır. Bunlar mövzu olaraq da başlıq olaraq gələcək. Sonra deməli, nə edilər? Məscidə çevirdilər. Onları qiblə və məscidə çevirdilər. Başqa bir rivayətdə Ayşə radiyallahu anhə demişdir. Bu olmasaydı, yəni bu həmən o əvvəlki ümmətlərin qəbirləri məscidlərə çevrilmiş peyğəmbərlərin bu qorxu olmasaydı, yəni bu cür qorxu, ehtiyat olmasaydı, onun, yəni Resulullahın sallallahu aleyhi ve sellem qəbri üzlü olardı. Yəni evin içində deyil, bayırda. Yəni o birisilər ki, məsələn, Bəqi qəbirstanlığı məsələn bastırırlardı. Yəni evin içində bastırılmazdı, üzlü olardı, evdən bayıra çıxarlardı. Lakin qorxuldu ki, məscidə çevirirlər. Yəni qorxu bu idi ki, Peyğəmbərin də sallallahu aleyhi ve sellem qəbri məscidə çevirirlər. Qorxu bu idi ki, Resulullah sallallahu aleyhi ve sellem bir hədisində buyurur, siz and içir, buyurur ki, siz əvvəlkilərin getdiyi yolu qarış-qarış izləyəcəksiniz. Hətta kərtənkələ yuvasına girsələr, siz də oraya girəcəksiniz və s. deyilir. Ya Resulullah sallallahu aleyhi ve sellem, onlar əhli kitab mı deyir, başqa da kim ola bilər? Yəni onlar ki, yəni orada hədis biraz daha uzundur, bildiyimiz şeylər. Yəni nədir? Onlar bunu etmişlər deyə Resulullah sallallahu aleyhi ve sellem bu ümmətdə də bunu edəcək biriləri çıxacaq deyə qorxmuşdu. Ona görə nədir? Evin içində bastırmışdı və əlhamdülillah indiyənə kimi evin içindədir. Yəni bəziləri şübhə atırlar məscidin içindədir. Yox, məsciddə də kim Mədinəyə gedibsə, ən azından videoda görübsə və yaxud alimlərin ona dair izahını oxuyublarsa ki, onun divar necə hörülür, 3 hal-hazırda divardadır. Məsələn, necə dursan da qibləyə tərəf durmursan ona doğru. Ümumiyyətlə, məscidə bitişik olsa da o vaxt məsciddə bitişik deyil. Evi Ayşənin radiyallahu anhə evində bastırılıb və ümumiyyətlə Əbu Bəkir də Ayşənin atası Əbu Bəkir radiyallahu anh Sıddıq nədir? Dediyi kimi rivayətdə nədir? Resulullah'dan sallallahu aleyhi ve sellem eşitdiyi ki, sahabələr çünki fikirləşir onu, harda bastıraq Peyğəmbəri sallallahu aleyhi ve sellem o zaman nə buyurmuşdu? Əbu Bəkir radiyallahu anh demişdi ki, yəni Peyğəmbərlər yəni canı alındığı yerdə bastırırlar. Ona görə də Ayşənin radiyallahu anh evində
vefat ettiği için orada da sallallahu aleyhi ve sellem bastırılmıştır. Yani evi mescide bitişik idi. Mescidin içinde değildi ve Hindinin özünde belə yani evi kim görürse mescide bitişiği olsa da belə divarlarına evin divarı bitişiği olsa da ama mescidin içinde değil. Mescidin bir kenarındadır. Bir kenarındadır. Ee, Ona göre hatta Şeyh Dümeyci dediği kimi yani farz edək ki kimsə deyir məscidin içindədir. Yəni hüccət e, belə deyil. Baş verən bir şeylə ölçülür yoksa naslarla ölçülür. Hüccət naslarla ölçülür. Resulullah sallallahu aleyhi ve sellem bunu nəhy etmiş açıq aşkar. Yəni bəzi hədisləri oxuyacağıq. Açıq aşkar bundan nəhy etmiş və bunu da heç kim etməmişdir. Bunu sonralar yəni olunmuşdu. Yəni kim tikib onu belə. Yani sahabeler mi tikip, tabiinler mi tikip? Yani ona göre hüccet o emelde değil, hemen kimlerin seyrettiğinde ümumiyyətlə dəlillədir. Sonra e, lakin qorxuldu ki, yəni bu qorxuldu sözü burada yəni lakin qorxuldu, kim qorxdu məsələsi. Şərhdə deyir Peyğəmbər, hər ikisinə də dair rəvayətlər var. Hər ikisi də mənası doğrudur. Yəni hər iki mənada anlaşılmalıdır. Deməli qorxulu nə? Yəni kim qorxdu? Resulullah sallallahu aleyhi ve sellem qorxdu. Buna dair də rivayet var. Bir də sahabelər qorxdu deyə də anlaşılır. Yəni sahabelər qorxdu ki məscidə çevirirlər qəbri. Ona görə nədir? Evin içində bastırıldı. Dediyimiz kimi Əbu Bəkirin də radiyallahu anh həmin Peyğəmbərdən eşitdiyi sallallahu aleyhi ve sellem rivayətə əsasən də Peyğəmbərlər canları aldığı, ruhları alındığı yerdə bastırılır. Deməli, bu hədisdə Buxari və Müslim rivayət etmişdir. Bu ziyarətlə bağlı. Qəbirləri ziyarət etmək məsələn caizdir, caizdir. Yəni İslamın ilk dövrlərində hələ tam belə deyək insanlara tam tövhid, şirk nədir, ondan çəkinmək üçün tövhid nədir, iman nədir, məsələn şirkə aparan yollar nədir və s. bunlar tam yəni otursun deyə tam yəni hopsun deyə insanlara bəzi şeylər İslamın ilk dövründə, illərində qadağan olurdu. Ki onlardan biri məsələn qəbirləri ziyarət eləmək ümumiyyətlə qadağan olunmuşdur. Ümumiyyətlə. Hətta səhv etmirəmsə, ola bilər yanılır, Allahu aləm. Yəni icazə Mədinədə icazə verilir. Resulullah sallallahu aleyhi ve sellem hədisidir ki, açıq-aşkar deyilir ki, əvvəl mən sizə qəbirləri ziyarət etməyi nəhy etmişdim, qadağan etmişdim. İndi isə onları ziyarət edin. Onlar ziyarət etməyə onları, yəni ölümü xatırladır. Yəni nədir? İllər boyu, ilk illərdə nədir? Qadağan olmuşdur qəbirləri ziyarət etmək. Həmən bu qorxu ilə qəbirlərə, yəni qəlblər yönəlməsi, salih insanlara dediyimiz kimi, salih insanları sevmək hər bir müsəlmanın, müminin ümumiyyətlə, yəni xüsusiyyətlərindəndir. Salih insanları insan sevər. Amma nə olub? Nuh Aleyhisselamın qövmündə ən baş verən birinci şirk nə idi? Ümumiyyətlə, bütün Adəm övladlarının içində Nuh qövmündə olmuşdur. Nə idi? Biz onu keçmişdik İbn Abbasın rivayətləri buna dair var. Yəni həmən salih insanları onlara qarşı həddini aşmaq, ifrat etmək. Yəni onları öz mənzillərindən daha yüksəyə qaldırır. Yavaş-yavaş nə oldu? Elm etdikcə sonraki nəsillər artıq birbaşa onlara bütə çevirib onlara ibadət etməyə başladılar. Yəni ona görə nədir? İlk öncə qəbirlərin ziyarəti qadağan olmuşdur. Amma sonra icazə verilmişdir. Qəbirləri ziyarət etmək məşru tərəfi də var. Yəni şəriətdə icazəli olan tərəfi də var. Bir də məmnu dediyimiz, yəni qadağan, mən olunan tərəfləri də var ki, o mən olunan içində də şirki ziyarətlər var. Birinci məşrudan başlayır. Məşru ziyarət nədir? Həmən bildiyimiz, yəni gedib ölü üçün məsələn dua etmək müsəlmansa, kafirlər üçün dua etmək olmaz, ölümdən sonra istər, qabri başında istər ayrı bir yerdə. Resulullah sallallahu aleyhi ve sellem özünə belə anası üçün, atası üçün Allah subhanahu teala dua etməsin icazə vermişdir. Amma ziyarət etməsini ümumən icazə vermişdir. Çünki qəbirləri ziyarət etmək dediyimiz kimi ölümü xatırladır, ahireti xatırladır. Bu da həmən o ziyarətin məşru olmanın hikmətlərindəndir ki, ölümü xatırladır. Nə vaxtsa sən də öləcəksən, ölüm üçün hazırlaşmaq üçün. Sonra ahirəti, yəni ölümündən sonra hər kəsin dediyimiz kimi ölümü nədir? Yəni ahirəti başlayır, ölümü ilə başlayır. Yəni ahirəti xatırladır. Ondan sonra qəlbi yumuşaldır, gözləri yaşardır. Hətta hədisdə açıq-aşkar belə deyilir. Yəni ziyarət etməyinin hökmünü mübah qılandan sonra, yəni icazə verəndən sonra mübah demək. Çünki
Dediyim, yəni nəhy ilə müqayisədə mübah o mənada haram, halal, caizdir. Amma ayrıca hökm olaraq bəzən müstəhəb olur, bəzən məkruh olur və s. Deməli, icazə vermişdir. Ona görə nədir? Hədisdə buyurmuşdur ki, o qəlbi yumuşaldır, gözləri yaşarır. Ondan sonra dünyada zahid olmağı, yəni dünyaya bağlanmamaq, belə deyil. Dünyaya bağlanmamaq, dünyada zühd, dünyaya qarşı zühdlə davranmağı, yəni dünyaya çox bağlanmamağı da bu nədir? Həmin qəbri ziyarət insana öyrədir, onu xatırladır. Çünki bilir ki, qəbirdə bir özü olacaq, bir kəfəni və salam, yəni özü ilə heç bir şey apara bilməyəcək bura. Ona görə bu cəhətdən qəbirləri ziyarət etmək sonra, nəhiydən sonra icazə verilmişdir, nəhy qaldırılmışdır. Məmnu tərəfi isə yasaqlanan, nəhy olunan, qadağan olunan tərəfi o da iki yerə ayrılır. Qəbir ziyarətlər bəziləri həmin mövzu etdiyiniz şirkə aparan yollardır. Məsələn, qəbirlərdə gedir, Allahım məni filan kəsin xətrinə bağışla və yaxud da ki, dua edir, düşünür ki, burada Allaha dua edir. Düşünür ki, burada dua daha müstəcəbdir, daha və s. Yəni, bu hamısı Allahın icazə vermədiyi bidətlər olur orada. Yəni, şirkə aparan yollardır hamısı. Bir də var şirki ziyarət. Yəni, o ziyarətdə şirk edir. Az öncə, yəni keçən dərslərdə də daha doğrusu keçdiyimiz kimi, yəni məsələn, birbaşa ölüdən istəyir nəsə. Yardım, və s. ölüdən istəyir, o artıq şirki ziyarətdir. Və belə bir qeyd də var, onu da deyək, davam edək, sonra qalanları vaxt olsa deyək. Yəni, çünki mühümdür, yəni bu. Bu qəbirləri ziyarət etməkdə ümumiyyətlə ziyarət edənə faydası var. Çoxsa elə bilir, o ziyarət etdiyi insana fayda var. Ziyarət etdiyi insana faydası ancaq nə ola bilər? Yəni, onun üçün dua edərlərsə. Dua edə. Onun da ki, qəbirlə məhdud deyil. Yəni, duanı evində də eləyə bilərsən, məsciddə də edə bilərsən. Yəni, şərt deyil, gedib qəbirə gedəsən, o qəbirdəki üçün dua edəsən. Yox. Qalan bütün faydalar, demək olar, hətta şəriətdə, şeyxlər dediyi kimi, şəriətdə heç ümumiyyətlə o duadan başqa, yəni qəbirdəkinə onu ziyarət edəndən nəsə bir fayda var və deyə belə bir şey naslarda gəlməmişdir bildiyimiz qədər. Şeyxlərin bildiyi qədər, bunların sözlərini nəql edirik sizə. Biz bütün nasları oxumadıq, bütün hədisləri ki, deyək, vardır, yoxsa yoxdur. Deməli, amma əsas fayda, bütün naslarda gələn fayda nədir? Ziyarət edən üçündür. Qəbirləri ziyarət edən üçün, az öncə dediyimiz, məsələn, hikmətlərindən. Qəlbi yumuşalar, gözü yaşarır, axirəti, ölümü xatırladar, dünyada zahid davranmağa başlayar ən azı. Yəni, o cür ona təsirləri vardır. Hafiz İbn Həcərin sözündə qaldı. Deməli, bu son hədisi Buxari Müslim rivayət etmiş. Hafiz İbn Həcər Əş-Şəfi rahimehullah belə demişdir. Demişdir ki, sanki o, Rasulullah sallallahu aleyhi ve sellem bu hədisin şərhində, sanki o bilirdi ki, bu xəstəlikdən o biri dünyaya köçəcək. Yəni, artıq bu son günləridir. Bu xəstəlik sonuncu xəstəlikdir. Onun artıq dünyadan köçəcəyini sanki bilirdi. Buna görə də nə? Qəbrinin təzim ediləcəyindən qorxmuşdur. Öz qəbrinin təzim ediləcəyindən əvvəlki ümmətlərin etdiyi kimi öz peyğəmbərləri ilə bundan qorxmuşdur ki, necə ki bunu ötüb keçənlər əvvəlki ümmətlər etmişdir. Məhz bu səbəbdən Yahudi və Xristiyanları tutduqları o işləri nədir? Təkrarlayan hər kəsin, yəni onların etdiyi işi təkrar, yəni onlar kimi eləyən hər kəsin danlağına işarət edərək, yəni onlar danlanılır, onlara görə ad tutulur, məzəmmət olunur. Buna işarət edərək nədir? Lənətlənmişdir onları. Yahudi və xaçpərəstlər bu əməllərə görə lənətlənmişdir ki, hər kəs bilsin ki, onların işini, onların tutduğu işi kim eləyərsə, onlarla lənətlənər. Çünki dediyimiz kimi nə? Ayədə də bu təfsir üsulunda qaydadır. Yəni, əsas ləfsin özünə baxsan, bu yahudilərə aiddir, bu xristiyanlara aiddir, yox. Yəni, o əməli özünə müsəlman deyəndə etsə, həmən o əməlin cəzası nə etsə, lənətmi, başqa bir şeymi, qəzəbə düçar olmaqmı, nə? Onlar hamısı deməli, o əməli Allah qorusun biz də etsək, yəni o əzəba düçar olma təhlükəsi var.
Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdur. Allahım dua edir. Allahım mənim qəbrimi bütə çevirmə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm dualarına fikir verin. Ümumiyyətlə bu qaydadır. Peyğəmbər sallallahu əleyhi və səlləm bir şeydən sığınardısa Allaha, bir şeyin yəni baş verməməsinə, məsələn burada qəbrimi bütə çevirmə, dua edərsə və s. bu onun nə qədər təhlükəli olduğunu bildirir. Təhlükəli. Çok tehlikeli bir şey olduğu için Allah Resulü sallallahu aleyhi ve sellem ondan Allah'a sığınardı. Onun baş vermemesine dua ederdi. Onun yerine buyurmuştur ki benim qəbrimi bütə çevirme. Bu cür dua etmiştir. Necə İbrahim Aleyhisselam mesela dua etmişti. Beni ve zürriyyətimdən həm müsəlman bir ümmət çıxar. Bizi və onları yəni bu mənaca deyil. Yəni bütlərə tapınmaqdan, ibadət etməkdən qoru. Hə? Deməli, mənim qəbrimi bütə çevirmə buyurmuşdur. Peyğəmbərlərinin qəbirlərini məscidlərə çevirən qövmə Allah lənət etsin. Peyğəmbərlərin qəbirlərini məscidə çevirən qövmə Allah lənət etsin. Yəni bu cür nədir? Ya dua ya xəbər. Bunu Əhməd rivayət etmiş, Allah necə səhih saymışdır. Sonra Allah Resulü sallallahu aleyhi ve sellem qəbirləri məscidlərə çevirənlərin halını açıqlamışdır. Yəni onların hökmünü, halını. Ayşədən rivayət olunur ki, radiyallahu anhə, Ümmü Həbibə və Ümmü Sələmə radiyallahu anhə Peyğəmbərə sallallahu aleyhi ve sellem Həbəşistanda gördükləri, onlar hər ikisi Həbəşistana hicrət edən mühacirə qadınlardan idi. Ümmü Sələmə yoldaşı Əbu Sələmə ilə vəfat etdi, sonra vəfat etdi radiyallahu anhlarda sahabələrdən. Yəni sonra bildiyimiz kimi Peyğəmbərimizin sallallahu aleyhi ve sellem zövcəsi oldu, müminlərin anası. Ümmü Həbibə də bildiyimiz Əbu Süfyanın qızı radiyallahu anh müminlərin anası. Deməli, Allah hamısından razı olsun. Deməli, Peyğəmbərə sallallahu aleyhi ve sellem onlar nədir Həbəşistandan gələndən sonra? Həbəşistanda gördükləri içində təsvirlər, yəni surət, şəkildə anlaşılır və s. təsvirlər olan bir kilsə anlatmışlar. Kilsənin adı hətta rivayətlərdə Mariya kilsəsi olaraq zikr olunur. Vallahi. Deməli, orada olan təsvirlərini anlatmışlar. Kilsədə olan təsvirləri. Bunun üzərinə belə dedi Resulullah sallallahu aleyhi ve sellem. Doğrudan da onlar aralarında salih bir kişi olub öldükdə qəbrinin üstündə məscid tikib onda, yəni o məsciddə bu şəkilləri çəkdilər. Bu səbəbdən də onlar Allah qatında qiyamət günü ən pis insanlardır, ən şərli insanlardır. Bu Buxari və Müslim rivayət etmişdir. Fikir verin, burada Resulullah sallallahu aleyhi ve sellem bir neçə şeydən çəkindirir. Bir neçə, yəni bu cür söyləməklə bir neçə şeydən çəkindirmiş olur. Birincisi, hemen salih insanlar neydi? Aralarında salih kişiler vardı. Onlar öldükten sonra ne inirler onlar? Qəbrin üstünde mescid dikirdi. Qəbrin üstünde mescid dikirler. Bu bir. Haram olan şey. Ondan sonra da orada şekiller təsvir bir şeyler çekirdiler. Təsvirlər qururlar vesaire. Ve bu sebepten de ne olur? Kıyamet günü, bu iki sebepten kıyamet günü insanların arasında, Allah katında insanların arasında en şerli, en pis insanlardır. Ve bu mescid yani qəbri məscidə çevirmək nə deməkdir? Onu da deyim. Çok əvvəlki dərslərimdə yadımdadır ki, biz bir dəfə herhalde demiştik bunu. Burada vaxtı uzun keçib xatırlatmağın inşallah faydası var müminlər üçün. Yəni tikmək şərt deyil. Qəbrin üstündə mütləq məscid olmalıdır. Məscidə çevrilmək. Və yaxud da ki, yox. Orada nədir? Əsas məqsəd onları məscidə çevirmək nədir? Ya orada həmən bildiyimiz kimi, yəni məscid tikmək məsələn, məscid tikmək və ya orada məsciddə edilən nədir? İbadət və yaxud orada Allaha ibadət etmək. Kimsə namaz qılır, kimsə dua eləyir, kimsə inir, qurban kəsir və s. Bu nədir? Bu da onları, yəni məsciddə əslində qurban kəsir, bu da onları məscidə çevirmək deməkdir. Yəni şərt deyil, nəsə tikili olsun. Məscidə çevirmək. Necə Resulullah sallallahu aleyhi ve sellem bir hədisdə Allah mənim qəbrimi idən, həmin biz bayram deyirik. Yəni bayramgaha belə deyil. Tam dəqiq o üstüsü olur. İndi izah edəcəyik. Bayramgaha, id, yəni bayramgaha çevirmə. Ərəbcədə id həmən o qayıtmaq sözündəndir. Qayıtmaq, kökü qayıtmaq sözü. Niyə görə? Məkan və yaxud zaman baxımından bir yerə müəyyən
aralıqla belə deyək, məsələn, bir ildən birmi, bir həftədə birmi, ayda birmi, bir yerə, həm yer baxımından, həm zaman baxımından qayıdılırsa, yəni yenidən baş çəkilirsə orada bu yerə, məsələn, qəbirdir. Qəbrə deyirlər cümə axşamı, hər cümə axşamı gedib yerlər. Məsələn, bu nə oldu? Ərəb dilində, şəriətdə ümumiyyətlə, şəriətdə yəni ki, sadəcə şəriətimiz ərəbcədir. Yəni ona görə biz deyirik bayram, insanlar deyir nə bayram, qəbirdə bayram mı olur? Yəni kim bayram keçirirsə. Yəni ona görə onu izah edir ki, yəni düzgün anlaşılsın. Yəni bayram bizdə indi bayramdır, sırf bayram. O bizdə matəm deyirlər məsələn. Amma o ziyarətgah, ona görə deyirlər ziyarətgah. Ora ziyarət edilir. Daim cümə axşamı mı, ayda bir dəfəmi, ildə bir dəfəmi müəyyən yer var, məkan olaraq və zaman olaraq bu yerə həmişə qayıdırsan və bu zamanda qayıdırsansa, onu artıq şəriətdə həmən o bayramgahdır, ziyarətgahdır, idgahdır, ona çevirmiş olursan ki, Rasulullah sallallahu aleyhi ve sellem bunu, yəni qəbrinin də bu cür şeyə çevrilməsinə, nədir, çevrilməməsinə Allaha dua etmişdi ki, Allahım mənim qəbrimi həmən o idgaha çevirmə. Yəni demək odur ki, məqsəd şərt deyil, məscid tikilsin və yaxud. Yəni orada bu cür şeylər olursa, orada müəyyən Allaha yaxınlaşdıran hansı məsələ namazdır. Əslində Allaha yaxınlaşdıran əməldir, düzdür. Bu cür şeylər olmursa, artıq o üstündə heç bir daş belə tikili olmasa, o artıq məscidə çevrilmiş sayılır ki, bu nəhy olunmuş, haramdır. Dediyimiz kimi orada böyük şirk əməl olunmasa da orada, məsələn, kimsə böyük şirk etmir orada. Allaha geri dua edir orada. Hə? Allahdan başqasına eləmir. Gedir Allaha namaz qılır orada. Allahdan başqasına qılmır. Amma bu ən azından şirkə aparan yoldur ki, dediyimiz kimi bəzi alimlərə görə şirkə aparan yollar ki var, şirk olmasa da onlar Quran və sünnədə şirk olaraq, kiçik şirk olsa belə, şirk olaraq adlandırılmasa da onlara şirkə aparan yol olduğu üçün nədir? Alimlər onlara kiçik şirk deyirlər. Böyük şirk deyil, kiçik şirk deyirlər. Bəziləri şirk adlandırılmadığı üçün Quran və sünnədə bidət deyirlər. Məsələn, haram olmanı haramdır, bidət deyirlər, haramdır deyirlər. Deməli, bu insanlar qiyamət günü ən pis insanlardır Allah katında. Niyə? Səbəb. Böyle bir qeyd eləmişik. Şeyx Əbdülmecid onu demişdi. Yəni, niyə? Yəni, bəzi şeylərin biz quluq. Qula bir şey deyildisə etməlidir. Deyildisə etmə, nəhy olundusa etməməlidir. Amma bəzən alimlər də, yəni ən başda qulluğun da ən üst dərəcəsi budur. Heç soruşmursan, heç yəni müzakirə eləmirsən və s. Hikməti nədir, niyə görə, nə üçün? Yəni ona görədir, ərəbcə deyirlər limə soruşma, yəni nə üçün soruşma, bilmə soruş. Yəni Allah bunu nə üçün əmr etdi, yox. Allah neyi əmr etdi soruşmalıyıq. Amma yəni əlhəmdülillah Allah Subhanahu taala özü Rasulullah sallallahu aleyhi ve sellem hədislərdə bəzən alimlər məsələn özləri bir qənaətə gəlirlər ki, bunun bu şeydə hikmətləri budur, hikmətlərdir. Fiqh usulunda keçilən kimi Şeyximiz Kərim Hilmi Misirli şeyx, yəni fiqh usulunda məsələn gətirir, hikmətlər haqqında illət var, bir də hikmət var. Yəni hikmətlər deyir, mövzusu genişdir. Yəni alimlər özlərinə görə, yəni anladığı hikmətlər deyə bilərlər. Şübhəsiz ki, şərtdir ki, Allahın adına bilmədiyimizi danışmamaq üçün, yəni mütləq hikmət budur demək əvəzinə, yəni bu da hikmətdən ola bilər. Vallahi aləm, məsələn bu cür demək daha bir uyğundur elməlinə. Yəni bu da hikmətlərdən biridir, vallahi aləm ki, niyə görə bu insanlar ən pis insanlar olacaq Allah katında qiyamət günü. Ən pis insanlar. Yəni çünki onlar nədir ki, müəyyən günah var, yəni səninlə məhduddur. Günah edirsən, səndən başqasına bir onun fəsadı, təsiri yoxdur. Yəni günahlar da var, yəni səndən başqasına da təsiri var, Allah qorusun. Məsələn, arada sırada demişdik, bir insan açıq-aşkar müsəlmandır, müsəlman qiyafəsində, istər kişisi olsun, istər qadın, İslama yaraşmayan, müsəlmanlar yaraşmayan hərəkətlər edir cəmiyyət arasında. Bu birbaşa İslama ləkə yaxmaqdır, birbaşa İslamın dəyərini düşünmək, başqasının gözündə din budursa, məcbur öz, yəni dinimdə qalsam ondan daha yaxşıdır dedizdirməkdir. Sən olursan bu şeyə səbəb. Bu insanlar da
nədir? Həmin şirkə aparan yola qapı açdılar. Şirkə qapı açdıqları üçün vallahi alim hikmətlərindən biri nədir? İnsanların ən pisidir. Şirk çünki dedik nədir? Ən birinci baş verən şirk nə səbəblə baş verdi? Həmin o təsvirlər. Nuh Aleyhisselamın qövmündə salih insanları qövmü nədir? Ən birinci təsvirlərini etdilər. Bəzi rivayətlərdə heykəllərin belə etdilər və onları güya ki, onları görməklə xatırlayarıq, onların yaxşı əməllərini xatırlayarıq, özümüzü biraz yığışdırarıq, onların əməllərini etməyə çalışarıq, bizə bir xatırlatma olar. Yavaş-yavaş bir yerdə, sonra hər məclisdə, sonraki nəsil nə oldu? Elm getdikcə, elmin nə qədər əhəmiyyətli olduğunu da göstərir bu rivayət, İbn Abbasın rivayəti. Elm gedəndən sonra da ilk öncə onlara ibadət olunmadısa, sonraki nəsillər bu babalarımızın, atalarımızın ilahlarıdır deyə başladılar ona, Allah qorusun, ibadət etməyə. Yəni bu cür şeytan min illərlə təcrübəsi var. O qədəmə-qədəmə, addım-addım onun şeyi var. Təəssüflər olsun biz müsəlmanlarda çoxumuzda nə bir plan var, nəinki uzaq bir gələcəyiz, yaxın bir gələcəyə bəlkə bir aylıq, bir illik bir şeyimiz yox Allah yolunda ki, insanları zülmətlərdən nura çıxarmaq üçün, hər hansı dəvət etmək üçün, hər hansı bir xeyirli bir şeylərdə belə bir şey yox. Addımlar yox. Allah bizi islah eləsin. Deməli, Şeyxülislam İbn Teymiyyə belə demişdir. Onu oxuduq. O hədisi də Buxari və Müslim rivayət etmişdir. Onlar qiyamət günü ən pis insanlarla alaqab. Şeyxülislam İbn Teymiyyə bu nədir? Arada oxuyuruq Şeyxülislam İbn Teymiyyə, arada deyim bir 3 dəfə, 5 dəfə oxuyanda deyim. Yəni niyə görə? Bəzilərinə görə deyim. Yəni bizdə əlhamdə olan bir problem yox. Bəziləri bilirsən siz bu Şeyxülislam əvvəl deyirlər siz Vahabilər, siz Vahabi İbn Abdülvahabın əqidəsiz. Deyir ki, İbn Abdülvahab özündən gətirmir, özündən qabaqçilərdən gətirir. Sonra deyir, o Teymiyyəçisiz İbn Teymiyyə özündən götürür. Yox. Yəni, ən çox niyə görə etiqad kitablarında görürsən ki, müasir alim, nəinki müasir, Şeyxülislam İbn Teymiyyədən sonraki alimlərdə ən çox ondan statlar gətirir. O demək deyil, o yeni bir şey çıxardı və s. Yox. Sadəcə həqiqətən Şeyxülislam İbn Teymiyyə rahimullah. Yəni, demək olar bütün etiqad məsələlərində bütün sələflərin sözlərini toplayıb həmən o əsərlərində. Ona görə kimlərsə biz durub həm o təfsirə bax, o hədisə bax, o rivayətlərə bax, filan məsələn tabiin, sahabə məsələn tabiin, ətbəu tabiin, filan hidayət imamları deyilən məsələn nə deyib. Biz onu ayrı-ayrı kitablardan baxmaqdansa onlar hamısını bir yerdə toplamış. Necə ki bu kitabı oxuyuruq. Müəlliflər müəyyən o kitablardan, kitabın arxasında biz sizə bilmirəm, bir-ikisini demişəm. Kitabın arxasında müdəricət də var. Hansı kitablardan? Məsələn, İbn Battanın, Əl-Buxarinin İbanə kitabı və s. və s. Hansı kitablardan bu toplanıb? Yəni, bir yerdə toplanıb. İndi bizim hər birimizin nə vaxtı var, nə o bəlkə ərəb dili bilmir. O, belə deyil, imkanı yoxdur ki, bu kitabların bir-bir hamısına baxsın, hamısı cilit-cilit kitablar və araşdırma imkanı yox. Ona görə nədir? Amma bu kitabda Şeyxülislam İbn Teymiyyə öz əsərində artıq o sələflərin bütün sözlərini toplamışdır. O cəhətdən onlardan görsən, yəni çox stat gətirilir. Yoxsa bu İbn Teymiyyənin əqidəsidir, özündən qabaqçilərin deyil, yeni bir şey çıxarmış deyə o cür anlayanlar ki, aramızda belə bir şey yoxdur, anlamasın. Sadəcə arada deyirəm, bu cür insanlara inşallah bir bildiyimiz cavab olsun deyə. Şeyxülislam İbn Teymiyyə belə demişdir. Din imamları ittifak etmiş ki, icmadır. Din imamları ittifak etmiş ki, nə qəbirlər üzərinə məscidlər inşa etmək, nə üzərlərinə, o qəbirlərin üzərinə örtülər asmaq, bəzilər evlərinə nə gözəl, yəni. O bəzilər deyir, sağlığında bu da fərq çəksəydə insana, bəlkə də qədər məsələsinə girmədən ümumiyyətlə sözdür, bəlkə də daha çox yaşayardı insan. Yəni o cəhətdən. Deməli, nə üzərinə nə örtülər asmaq, nə onlara nəzirlər demək qəbirlərə, nə də oralarda qızıl, gümüş qoymaq, bəzilər gedib şeylər, kimsə nə yemək qoyur, kimsə su qoyur, kimsə nə qızıl, gümüş, bu cür yəni şeylər qoyurlar, pul atırlar. Baxırsan, bəzilər qəbirlərində o videolarda gördük, qəfəsin içində yəni dolub, yəni qəbir görsənmir, yəni o kağız pulların əlindən. Deməli, nə də oralarda qızıl, gümüş qoymaq,
meşru değildir. Yani bunların hiçbiri meşru değil. Bu alimlerin, din imamlarının, dinsiz imamların yok. Din imamlarının bu nedir? İcmasıdır. Bunların hiçbiri caiz değildir. Əksinə bu malların orada qoyulan mallar ki var, bəzi hökmlərini araşdırırlar məsələn. Neynəmiyorlar onlar? Çünki haram bir əməldir. Bu malın hökmü nədir? Neyniyə onu məhv eləyək? İsraf olarmı? Tələf olarmı? Yoxsa neyniyib? Əksinə nədir? Alimlər deyir, əksinə bu malların hökmü müsəlmanların məsləhətlərinə xərclənməlidir. Ümumi məsləhətləri. Yəni yol tikməkdə, bəlkə su çəkməkdə, körpü tikməkdə, bu ümumi, yəni kiməsə şəxsən getməsin, ümumi məsləhətlərinə xərcləməkdə sərf olmasıdır. Çünki onların, o malların bəlli müəyyən bir haqq sahibi yoxdur. Yəni ölüb. O haqq sahibi deyil ona ki, xərcləyə bilmir, əməlləri belə deyək, bağlanır. Qəbir üzərində inşa edilən hər bir bu hamısı alimlərin bu nədir? Bu din imamlarının icma etdiyi hamısı sonuna qədər bu cümlə din imamlarının icma etdiyi bir məsələdir. İcma da dediyimiz kimi fiqh usulunda nə keçmişdi? Quran sünnə icma. Yəni üzərində icma olunan belədir. İcma üzərində icma olunan hüccətdir. Yəni alimlərin ittifaqı ilə hamısının sələfdən tutmuş sonrakılarına qədər yəni yekdilliklə qəbul etdiyi nədir? İcma, əgər şərtlərinə uyğun icma baş verilirsə, o hüccətdir. Hüccətdir və nə demişdik fiqh usulunda? Hər bir icmanın da naslara istinadı var, naslara dayanır. Sadəcə indi biz, siz bilməyə bilərik, onu müştəhidlər, icma edənlər bilər. Yəni bizim bilməyimiz, icmanın istinadını bilməyimiz şərt deyil. Yəni o şərt olsaydı, biz nə qədər cahil olsaq, o qədər də o icma hüccətsiz sayılardı. Yəni biz bilmirik, qəbul etmirik, onda yəni nə qədər cahil olsaq, o qədər də icma hüccətdən düşərdi. Yəni ona görə nədir? İcma edirlər bunların üzərində hamısını. Qəbir üzərində inşa edilən hər bir məscidin dağılması da vacibdir. Vacibdir. Qəbirin üzərində məscid tikildisə, məsələn biri var, məscid var idi, qəbir ora soxuldu. Yəni insan məsciddə bastırıldı. Bu məscid kimi tikilib. O başqa. Amma qəbirin başqa dediyimiz o demək deyil. O, yəni orada qəbiri çıxardarlar məsələn. Ki Peyğəmbərimizin sallallahu əleyhi və səlləm nədir ki, Məscid-i Nəbi bildiyimiz kimi əvvəl nədir? Qəbirstanlıq olun nədir? Onun sonra yetimlərdən alınıb, məsciddə o qəbirlər də çıxarılıb, başqa yerdə bastırılıb olunan qəbir, yəni qəbirdə o qalan sümüklər və s. o yerdə məscid tikilib. Amma qəbrin üzərinə məscid tikmək, o tikildisə o məscid nə etməlidir? İcma ilə dağılması vacibdir. Ölü kim olursa olsun, kim olursa olsun, yəni övliyadır bu, başqasıdır bu. Çünki həqiqətən də bu bütlərə tapınmağın ən böyük səbəblərindəndir. Qəbirlər üzərində məscid tikmək, intihə, yəni Şeyxülislam İbn Teymiyənin sözü burada qutardı. İbn Həcər əl-Heytəmi, İbn Həcər bu Əsqalani deyil. Əvvəl oxuduğumuz Hafiz İbn Həcər deyəndə Əsqalani onu qəsd olunur. Bu isə Əl-Heytəmidir. Belə demişdir. Onun Əl-Kəbəir adlı, Əl-Kəbəir adlı böyük günahlar adlı kitablar çoxdur. Müəllifləri çoxdur. Həmən İbn Həcər əl-Heytəmi rahimehullah Əl-Kəbəir adlı kitabı var, böyük günahlar, kəbirələr. Orada demişdi 93, 94, 95, 96, 97 və 98-ci böyük günah. Yəni burada bu cür 93, 5 neçə, 6 böyük günahı ard-arda zikr eləyir. Deməli, qəbir 93 məsələn birincidir, 94 ikincidir. Deməli bunlar hansıdır? Qəbirləri məscidlərə çevirmək. 93-cü böyük günah. 93-cü ardıcıllıqla gedir. Ən böyük günahlar nədir? Qəbirləri məscidlərə çevirmək. Onlarda çıraqlar yandırmaq işi məsələn. Onları bütlərə çevirmək növbəti günah. 93, 94, 95. Onların bütlərə çevirmək nədir? Yəni ibadət olunan obyektlərə çevirmək artıq. İbadət olun, dua eləmək, başqa bir şey eləmək. Bütlərə çevirmək. Onların ətrafında təvaf etmək. Yenə təkrarlayın, böyük günah deyəndə o demək deyil ki, bu şirk deyil. Yox. Ona görə məsələn nə deyirik? Şirk ən böyük günahdır. Bunlar hamısı haramdırsa, günahdırsa, bidətdirsə, bunların hamısı İslamdan çıxaranı var, çıxarmayanı var. Məsələn, bunun böyüyü var, kiçik var. Ona görə burada fikir verirsə, onları bütlərə çevirilir. Bu artıq böyük şirkdir. Böyük günahdır, böyük günahdır. Amma yəni şirk olmayan günahların qəsd edilmir bu.
Hemen bu mütlere çevirme mesela. Sonra onların etrafında tavaf etmeyi mesela. Onlara el sürmeyi, kimse el sürür, təbərrük üçün vesaire. Və onlara doğru namaz qılmaq. Yəni o qəbirlərə doğru namaz qılırsan, Allaha qılırsan burada. Onlara doğru. Yəni onlara namaz qılmaq başqa şeydir, onlara doğru qılmaq başqa şeydir. Sonra İbn Qeym belə demişdir. Biz oxuyaq. Ola bilər bu dərsi tam oxuya bilməsək, növbəti dərs qısadır. Şeyximiz Dümeyci rahimehullah və hafizehullah və rahimehullah elə bu statlara gəlmədən belə dərs bitmişdi əslində şey olduğu üçün və daha çox izah etdiyi üçün o bir hissəsini o birisindən saxlaya bilər yəni. Çox uzanmasın dərsimiz deyə. İbn Qeym rahimehullah belə demişdir. Şübhəsiz ki, Peyğəmbər sallallahu aleyhi ve sellem qəbirlərin üstündə məscidlərin ucalmasını nəhy etmiş. Yəni o məscid ucaldırsa və bunu edəni lənətləmişdir. Az öncə oxuduğumuz bəzi hədislərdə bu keçir. Həmçinin qəbirlərin suvaqlanması, suvaq vurmaq. Yəni nə deyirəm? Gipsləmək, ştukatur deyilə və suvaqlamasını, yüksəldilməsini, məscidlərə çevrilməsi, onlara doğru və ya onların yanında, yəni onlara artıq doğru deyil, məsələn, qiblə ilə sənin aranda onlar deyil, onların yanında. Məsələn, qiblə ilə sənin aranda qəbir yoxdur, amma qəbrin yanında nədir? Və ya onların yanında namaz qılmağı, üzərlərində işıq yandırmağı, 3 nöqtə və s. nədir? Nəhy etmiş. Bunların hamısını Peyğəmbər sallallahu aleyhi ve sellem şübhəsiz nəhy etmiş. Az öncə oxuduğumuz və digər hədislər, yəni hamısı fikir versəniz, ya Buxaridə gəlir, ya Müslimdə gəlir, yəni üzərində, səhili üzərində icma olunmuş hədislər. Yəni bunların hamısını nəhy etmişdir. Və onları yerlə, həm qəbirləri yerlə düz etməyi əmr etmişdir. O Əbu Mirsəd hədisi gələcək. Onları yerlə düz etməyi hələ əmr etmişdir. Həmçinin onları bayramgaha, həmən o dediyimiz ziyarətgah, edigah, bayramgaha çevirməyi və onlara yol almağı, yəni səfərə çıxmağı, yol alırsan qəbirlərə, səfər məsafəsində ki, bu da ayrı bir mövzu gələcək. Yol almağı da nəhy etmiş ki, bütlərə çevrilməsinə və onları şərik qoşmaq, o bütləri, yəni o qəbirləri bütlərə çevirməyə və o qəbirləri, qəbir sahiblərini Allaha şərik qoşmağa nədir? Vəsilə olmasın. Vəsilə dediyimiz zəriyə, arasında vəsilə olmasın. Bu səbəb nədir? Bu nəhiylərin, əmirlərin həmən bu nədir? Şirkə vəsilə olmasın. Bu qapını bağlamaq üçün bunu qəsd edən və qəsd etməyənə, hətta əksini qəsd edənə də haram qılmışdır. Bunun mənası nədir? Yəni, fərqi yoxdur. Bu şeylər var. Kimsə demir, məsələn, fərqi yoxdur. Bu şeylər, çünki bəzən görürsən bizdə təəssüflər olsun, əvvəl eyni etiqadı paylaşdığımız insanlar artıq şirki niyə nə deyirlər, məhdudlaşdırıblar, hasara salırlar, çərçivəyə salırlar. Deyirlər, insan yalnız o vaxt şirk olar ki, o ibadət etdiyi, məsələn, qəbir sahibidir, ölünü Allahla bir sayanda, ancaq o ayədən yapışırlar, tay bərabərlər tutmayın Allah'a. Başqa ayədə şərik qoşmayın, dua etməyin və s. onları görmürlər. Bir tutanda Allah'a etiqad edərsə ki, o əstəğfurullah, o ölü Allahla birdir. Yəni, deyirik, bu ərəb müşrikləri belə buna heç etiqad etmirdi. İndi bugünkü gündə olan müşriklərin demək olar hamısından, yəni ən azından biz belələrini tanımırıq, eşitmədik ki, belə bir şey var, görmədik ki, kimsə desin ki, o ölü Allahla əstəğfurullah bərabərdir. Hamı deyir, o da Allahın bəndəsidir. O vaxt ki, müşriklər təlbiyədə belə həcc eləyəndə nə deyərlər? Yəni, ey Allahım, səndən başqa Allah yoxdur, haqq ilah yoxdur, haqq məbud yoxdur. Yalnız sənin malik olduqlarından başqa. Yəni, onları o bütləri, ibadət etdiyi bütləri deyil, ilahlarını, batil ilahlarını da Allahın mümkündə olduğunu etiqad edərlər. O vaxt ki, tam cahiliyyət dövrünün müşrikləri. Yəni ki, onda heç o vaxt nəyində heç müşrik yoxdur. Yəni, kim onu deyir ki, özünü İslam'a nisbət edən özəlliklə bu ümmətdə kim onu deyir ki, o Allahla bir dəstək. Yəni, o cür məhdud edilir. Ona görə bu cümlənin məqsədi nədir? Fərqi yoxdur. Bunu edən, yəni bu əməllər ki var burada, Rasulullah sallallahu aleyhi ve sellem onları nəhy etmişdir. Fərqi yoxdur. Sənin qəsdin nədir? Burada fərqi yoxdur. Ona görə deyir ki, fərqi yoxdur.
Bu deməli hansı o cümlə hardadır itirdik? Hə, bütlərə deməli hətta bağlamaq üçün bunları, bu yolu, bu qapını bağlamaq üçün Rasulullah sallallahu aleyhi ve sellem bunları haram qılmışdı. Kimlərə? Fərqi yoxdur. O insan bu şeyi qəsd edirmi? Yəni şirk qoşuram, o şərikdir, Allahın şərikidir və yaxud o bütdür və yaxud nə, yəni hər nədir o, yəni bunu qəsd edirmi, qəsd etmirmi? Heç bir şey, yəni şərt deyil burada. Qəsd etsə də açıq-aşkar məsələdir. Qəsd etməsə də, şirk niyyəti olmasa da, onu Allaha şərik qoşmaq və yaxud bərabər tutmaq və nəsə, bunu qəsd etməsə də, hətta bu hələ bundan da oyanır. Hətta əksini qəsd edənə də haram. Yəni əksini qəsd etsə, hətta bununla müşriklər dediyi kimi, bununla mən əslində ona yox, Allaha yaxınlaşıram. Mənim Allahın yanında şəfaətçilərim olacaq. Məni Allaha yaxınlaşdırsınlar deyə, yəni əksini belə qəsd etsə, o şərik deyil, buna etiqad edirəm, mən və s. bu şirk deyil, buna etiqad edirəm. Yəni əksini belə etiqad etsə, heç bir fərqi yoxdur. Hamısında bu haramdır. Dediyim kimi, bəzi şeylərdə, yəni tövhid, şirk məsələndə cəhalət üzr deyildir. Tövhid, şirk məsələndə cəhalət üzr deyil. Hətta kitab-ı tövhidə keçəcəyimiz kimi bu dərsi yəni axıra kimi ola bilər, yəni bu mətndə bitirməyə bilərik. Dediyim kimi qorxusu yoxdur. Gələn dərs yarım səhifə, hətta bir səhifə deyil. Yəni mövzular aktual gündəmdə olduğu üçün müəlliflər o cür bölüşdürmüşlər ki, bəzi mövzular üzərində yarım səhifədə olsa, yəni bir dərs şəklində danışılmaq lazımdır, daha çox şərh eləmək lazımdır. Ona görə burada bir şey eləyəcəkdim, izah. Yəni qəsd etmək, dediyim kimi fərqi yoxdur, qəsd edir yoxsa. Kiçik şirkdə o deyəcəkdim ki, kiçik şirkdə belə kitab-ı tövhiddə, məsələn, hamımızın oxuduğu kitabdır. Amma bax, bir sahabə Rasulullah sallallahu aleyhi ve sellem yanından keçərkən, yaxud Rasulullah sallallahu aleyhi ve sellem onun yanından keçərkən nədir? Üzük görür əlində. Bir metaldan olan bir üzük. Bu nədir deyir? Soruşur birincə. Bu da yəni elməhlə, elm tələbələrlə yaraşan bir şey. Bir şey görəndə həmən bu şirkdir, bu müşrikdir. Soruşmaq lazım. Yəni nə üçün onu eləyir? Niyə eləyir? Bəlkə heç o, məsələn, etiqad yoxdur. Yəni hər bir insanın əməlinə görə onun hökmü var. Nəyə görə bunu eləyir? Ona görə birinci soruşur. Bu nədir? Rasulullah sallallahu aleyhi ve sellem. Sahabə də deyir ki, bu zəiflikdəndir. Yəni zəiflik səbəbindən. İndiki bugünkü gündə təəssüflər olsun, var belə şeylər. Halbuki təcrübə baxımından, yəni dünyəvi elm baxımından heç təcrübədən keçirilməyən və yaxud təcrübədən keçirilib təsdiqini tapmayan bir şeylərdir. Ay filan metal taxanda nə bilim davleniya düzəldir, tənzimləyir, filan şey taxanda nə olur filan. O hamısı həmən şeylərdir. Amma din düşmənlərinin yeni formada gətirdiyi bir şeylərdir. Deməli, nədir? Deyir, o zəiflikdəndir. Rasulullah sallallahu aleyhi ve sellem nə deyir? Çıxardıb onu atır, onun əlindən, barmağından çıxardıb onu atır. Deyir ki, and içir və deyir ki, o sənin üstündəykən bu cür halda ölsəydin, əsla nicat tapmazdın. Əsla nicat tapmazdın. Yəni, bu nəyə gətirir? Bu kiçik şirkidir. Kiçik şirk mövzusunda da gəlir. Sahabənin böyük şirk etməsi mümkün deyil. Birincisi, ikincisi bu nədir? Səbəb olaraq. Yəni, nədir? Kiçik şirkin təriflərindən biri bu cür şeylərdə. Yəni, Allahın səbəb qılmadığı bir şeyi səbəb götürmək. Yəni, Allahın səbəb qıldığı ya şəriətdə bizə bildirilən, məsələn, balda şəfa var, Quran şəfadır. Şəriətdə bildirilən bir şeylər var, məsələn, xəstəlikdən, bu cür zəiflikdən dolayı. Quranda bildirilən şeylər var. Biz artıq nas olduğu üçün bilirik bu səbəbdir bu şeylərə. Bir də var təcrübə ilə. Məsələn, adi dərmandır, baş ağrı dərmanı. Təcrübə ilə təsdiqlənib, həqiqətən atırsan Allahın izni ilə 20 dəqiqə sonra baş ağrısı keçir, ağrı kəsicidir. Təcrübə iləndir bunu. Şəriətdə indi biz nas axtarmalı deyil ki, analginin hökmü, analgin haqqında heç nə yoxdur. Məsələn, ona görə nədir? Ya təcrübə, ya şəri, ya təcrübə baxımından səbəb olaraq təsdiqlənibsə, əlhamdülillah. Yoxdursa, nə şəri cəhətdən, nə təcrübə baxımından bunun birbaşa tez bir zamanda təsiri yoxsa, alimlər bunu şərt qoşur. Yoxsa o dilləri özünə bunu, nə deyirlər, özünə insan yeridir. Yəni, o da insan təsir edir. Mən, yaxşı oldu, sağaldı. Halbuki heç sağalmır.
Onu baxırlar eləyirlər. Təzyiq həmən təzyiqdir, yüksəkdir, heç bir şey yox. Sadəcə özü özünə elə yeridir. Yəni ona görə nədir? O şeyin təcrübə baxımından mütləq yaxın zamanda, tez şəkildə və yəni həqiqətən bir təsiri olmalıdır. Onda biz deyirik, yəni təcrübədən keçib bu həqiqətən bu şey üçün məsələn təsiri var. Deməli, amma bunun nə şəri cəhətdən, nə təcrübə baxımından təsiri yoxdursa, o səbəb deyilsə, onu artıq səbəb olaraq götürmək kiçik şirkdir. Ona görə bu nədir? Bu kiçik şirk idi. Bu kiçik şirk idi və nədir? Həmən o bunu Resulullah sallallahu aleyhi ve sellem kiçik şirkdə belə cəhalətini üzür saymadı. Nə dedi? O səndəykən bu cür halda ölsəydin əsla nicat tapmazdın. Əsla qurtulmazdın. Əsla qurtulmaz. Ona görə bu babın sonunda da məsələn Kitab-ı Tövhiddə məsail deyilən məsələlər var. Hər bab və yaxud ki, qısa bablardırsa bir neçə babdan sonra həmən o oradan çıxan etiqadi və s. əhkamlar zikr olunur. Onlardan biri də o cür zikr olunur ki, deməli cəhalət üzür deyilmiş. Yəni deməli cəhalət üzür deyilmiş. Biz də sonuncu kərə dərs saatımıza baxaq. Vaxtı tamamladıq inşallah. 1 saatdan artıq olmaz. Aqulu qawli hada və estağfirullah li və lakum və lisa'il muslimin. Allah bizə işli faydalar verməsin. Allah bizə faydalı elm və salih əməl nəsib eləsin. İnşallah bu dərsin davamını o dərsdən bir yerdə eləyərik. Subhanakallahumma və bihamdik. Əşhədu en la ilahe illə ente estağfiruka və etûbü ileyk. Allahümme salli və sellim alə nəbiyyina Muhammed və alə alihi və sahbihi ecmaîn. Esselamu aleyküm və rahmetullahi ve berekatuhu.